Dəyərinizi salamlayıram. Xoş gördük, dəyərli izləyicilər. Son günlər Cənubi Qafqaz regionunda gərginlik böhranlı həddə qədər artıb. Üçtərəfli anlaşmaların icrası kifayət qədər ciddi təhlükə qarşısında qalıb və bu durumun yeni savaşa yol açma ehtimalı da daha inandırıcı görüntülər almağa başlayıb. Paşinyan hakimiyyəti üçtərəfli anlaşmaların icrasından açıq-aşkar yayınmağa çalışır. Azərbaycan-Ermənistan sərhədlərində hərbi-siyasi təxribatlar israrla davam etdirir. Hətta öz hərbi-siyasi avanturlarını Azərbaycan ərazisinə də keçirtməyə çalışır. Təbii ki, rəsmi Bakı buna uzunmüddət səbirli yanaşa bilməz idi. Ona görə də Azərbaycan Müdafiə Nazirliyinin həm Rusiya sülməramlı qüvvələrinə, həm də təxribatçı Ermənistana açıq mətnindən sərt xəbərdarlıq eləməsi O qədər də gözlənilməz olmadı. Rəsmi Bakı bu xəbərdarlıqla Kremlə Rusiya sülh məramlı qüvvələrinin Xankəndi və ətraf bölgədə müvəqqəti dislokasiya olduğunu xatırlatdı. Eyni zamanda rəsmi Yerevana da Ermənistan ordusunun qalıqları bölgədən Azərbaycan ərazisindən çıxarılmayacağı təqdirdə sərt addımların atıla biləcəyinin mesajını verdi. Bela anlaşılır ki, rəsmi Bakı hərbi əməliyyatlara başlamaq ərəfəsində həm Rusiyaya, həm də Ermənistan'a sonuncu dəfə baş verə biləcəklərin məsuliyyətini izah etməyə çalışdı. Rəsmi Bakı Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi bölgədən darmadağın edilmiş Ermənistan ordusunun qalıqlarının dərhal çıxarılması əvəzinə, oraya üstəlik əlavə Erməni hərbi qüvvələrinin daşınmasına seyici qalmayacağını biruzə verdi. Yen yəni, regionda əsas söz sahib olan Azərbaycanın səbri tükəndi və öz hərbi-siyasi iradəsini nümayiş etdirdi. Bundan sonra rəsmi Vaşinqtonun atacağı növbəti addım böy ehtimalla hərbi xarakterli ola bilər. Üç tərəfli anlaşmaların yerinə yetirilməsinə reaksiya Azərbaycan ordusunun Xankəndi və ətraf bölgədə anti-terror əməliyyatlarına başlaması ilə belgiləcək. Vədiyesan Paşinyan hakimiyyəti rəsmi Vaşinqtonun qərarlı olduğunu artıq hissələməyə başlayıb. Ermənistan baş naziri Nikol Paşinyanın hökumətin son iclasında verdiyi açıqlamaların məzmunu da bunu təsdiqləyir. Beləcə Erməni baş nazir Azərbaycan prezidenti İlham Əliyevlə görüşməyə hazır olduğunu bəyan edib və şübhəsiz ki bu rəsmi irvanın Azərbaycanın dəmir yumruğu ilə növbəti dəfə tuş gəlmək təhlükəsinin yaratdığı narahatlıqdan qaynaqlanır. Ancaq rəsmi Bakının Erməni baş nazirinin görüş təklifinə ciddi yanaşacağı hələlik o qədər də inandırıcı görünmür. Çünki Erməni baş nazir Azərbaycan prezidenti ilə Qarabağdakı vəziyyəti və regiondakı situasiyanı müzakirələmək niyyətində olduğunu vurğulayıb. Bu niyyət isə məsələni gəlizləşdirməklə yanaşı, görüş təklifinin ciddiliyini hələlik şübhə altında buraxır. Məsələ ondadır ki, Erməni baş nazir Cənubi Qafqaz regionundakı situasiyanı Azərbaycan prezidenti ilə müzakirə edə bilər. Yəni onun Azərbaycan prezidenti ilə müzakirə eləmək istədiyi mövzunun ikinci hissəsi ilə bağlı elə bir problem ortaya çıxmaz. Ancaq mövzunun birinci hissəsi Ermənistan baş naziri Paşinyanın boynunu bir xeyil aşır. Çünki Qarabağ Azərbaycan ərazisidir. Yəni Ermənistanın heç bir iddiaatı yoxdur. Azərbaycan prezidenti İlham Əliyev də lider olduğu ölkənin ərazisi ilə bağlı heç bir məsələni Ermənistanın baş naziri ilə müzakirə eləməz. Və bu məsələ ilə bağlı Ermənni baş nazir ilə müzakirə edəcək heç bir mövzu artıq qalmayıb. Azərbaycan prezidenti heç bir statusunun olmayacağını qəti şəkildə bəyan eləyib. Prezident İlham Əliyev Xankəndi və ətraf bölgənin Azərbaycanın Qarabağ iqtisadi regionuna daxil olunması barədə də fərman imzalayıb. Yəni bu mövzu artıq çoxdan qapanıb. Bu məsələ ilə bağlı Ermənistanın eləyə biləcəyi o qədər də çox şey qalmayıb. Rəsmirəvan bundan sonra heç bir şərt irəli sürmədən dərhal üçtərəfli anlaşmaların icrasına başlamalıdır. Xankəndi və ətraf bölgədəki Ermənistan ordusunun qalıqlarını bölgədən çıxarmalıdır. Buna paralel olaraq da bölgədə olan Arayəkaratunyanın separatçı dəstəsini Ermənistanə geri çəkməlidir. Bundan sonra Azərbaycan və Ermənistan arasında aparılacaq danışıqların əsas mövzuları isə sərhədlərin delimitasiyası və ardıncasa demarkasiyası ola bilər. Məhz bu proses yekunlaşdıqdan sonra regionda nəqliyyat kommunikasiya xətlərinin açılmasına da növbə çatacağını düşünmək olar və bu yalnız Zəngəzur dəhlizinin açılmasına parallel şəkildə baş verə bilər. Ancaq Ermənistan baş nazirinin açıqlamalarının məzmununa diqqət elədikdə, onun yenə də siyasi aventuraya can attığı müşahidə edilir. Beləcə Nikol Paşinyan bir tərəfdən Ermənistan-Azərbaycan danışıqları bərpa etməyə hazırdır deyir, digər tərəfdən isə atətin Minsk qrupundan konkret təkliflər gözləyirik. Biz ən yüksək səviyyədə sülh danışıqları prosesinə qayıtmağa hazırıq deyir. Belə anlaşılır ki, Erməni baş nazir yenə də siyasi avanturayla məşğuldur. Onun Azərbaycanla danışıqları bərpa etmək üçün ATƏT-in Minsk qrupundan konkret təkliflər gözləməsini başqa cür izah etmək çətindir. Çünki Azərbaycanla danışıqların bərpa edilməsində Minsk qrupunun hansı rolu oynaya biləcəyini təsəvvür eləmək mümkün deyil. Məsəl ondadır ki, rəsmi Bakı Minsk qrupu həmsədrlərinin vasitəçilik missiyasının sona çatdığı qənaətindədir. Həmsədirlər 30 il öz vasitəçilik missiyalarının öhdəsindən gələ bilməyiblər. Nəticədə Azərbaycan münaqişəni həmsədirlərin iştirak olmadan özü həll etmək məcburiyyətində qalıb. İndi rəsmi Bakı həmsədirlərin vasitəçiliyi ilə Ermənistanla hər hansı məsələnin həlli üçün növbəti 30 ili sərf etmək niyyətində deyil. Ona görə də Azərbaycan həmsədirlərin iştirakı olmadan birbaşa danışıqlara üstünlük verdiyini qətiyən izlətmir. Bütün bunları nəzərə aldıqda hesab eləmək olar ki, Paçinyan hakimiyyəti rəsmi Bakının son sərt xəbərdarlığından narahat olub. Azərbaycanın hər an hərbi əməliyyatlara başlayə biləcəyindən qorxur və rəsmi Bakı ilə danışıqları bərpa etməyə hazır olduğunu bəyan eləyir. İranın notada göndərdi, ancaq İranın qonşuluğu fiyaskoya uğurur. Atalarımız yaxşı deyib ki, cidanı çuvalda gizlətmək olmaz. İranın Azərbaycanla münasibətində Rusiya sülmərəmli hərbi çıxarlarının Qarabağdakı fəaliyyətində bu dem dəfələrlə təsdiqlənib. Əslində İslam Respublikasının rəsmiləri əvvəllər Azərbaycanın işğal altındakı bölgələrində separatçılarla əlaqə saxlamadıqlarını, İrandan işğalçılara ərzaq-yanacaq məhsulları və sər daşımadıqlarını bildirirdilər. İran İslam Respublikasının dövlət nömrə nişanlı olan üç avtomobillərinin Qarağəvağa yanacaq və başqa yüklər daşıdığını sübut eləyən video materialları belə Tehran rəsmiləri onların din xadimləri təqdim eləyirdi. 44 günlük döyüşlərdə Rusiyadan göndərilən hərbi texnika və silah sursatın İran ərasından Ermənistana ötürüldüyü bu qonşu dövlətin rəsmiləri tərəfindən də inkar olunurdu. Ümumilikdə Azərbaycan müstəqilliyini bərpa eləyəndən sonra işğalçılara və hava darlarına qarşı mübarizədə İran heç vaxt yanında görməyib. Bu illər ərzində Tehranın hakimiyyət Ermənistan'a real maddi yardımlar elayıb Azərbaycanla da dəstək bəyanatı verib. Bir ayə deyirlər, Xankəndənə bir erməni belə qalmayacaq. Azərbaycan parlamentinin eks-spikeri Rəsul Quliyev deyir ki, reallığa baxsaq Ermənistanın yaxın illərdə məsələn 7-8 illər ərzində Azərbaycanla müharibə aparmağa şansı və imkanı yoxdur. Bu gün Azərbaycan ordusu ən az Ermənistan ordusundan 5 dəfə güclüdür. Əskərlərin əhval-ruhiyyəsi Azərbaycana 5 dəfədən də artıqdır. 18000 kvadrat kilometrlik ərazini 44 günə azad edən Azərbaycan ordusu hərbi fəaliyyətini, müharibə eləmək təcrübəsini dəfələrlən yüksəltdib. İki istiqamətdən hücuma məruz qalacaq Ermənistanın kapitulyasiya aktına qol çəkməsi heç 30 gündə belə çəkməz. Rusiya Federasiyasının Ermənistan və Qarabağda yerləşmiş ordusu heç bir müqavimət göstərməyə cəhd belə eləməyəcək. Rusiya Federasiyasından Türkiyə ətrafında, o cümlədən Ermənistanda yerləşdirilmiş bazaları 1 həftəyə məhv edə bilər. İran Ermənistana heç bir köməkliyi edə bilməz. Bu gün Ruslar Xankəndinə zorla gətirdikləri ermənləri oradan qaçmağa qoymurlar. Buna baxmayaraq gündə ən azı 100 adam müxtəlif bəhanələrlə əvvəl Ermənistana qaydırılır, sonra oradan başqa ölkələrə qaçırırlar. Qarxanlı Ermənlərlərinin qaçmasının qarşısını ruslar zorla almasa bir ay orada bir erməni də qalmaz. Türkiyə və Azərbaycanın əlaqələri normal vəziyyətə gətirməsə, yaxın 15-20 il Ermənistan tamamilə boşalacaq. 650-ci ildən 1918-ci ilə qədər heç bir ermənin müxtəlif vilayəti belə olmayıb. Azərbaycansa 2000-lər əvvəldən mediallardan başlayaraq Sasanlılar, Selcuklular, Xətailər, Nadirlər, Qacarlar kimi həmişə olub. 1812-ci ildə Rusiyanın İran'a qarşı müharibəsində Azərbaycan da dövlət səviyyəsində ona yaxın xanlıq var idi. 1823-cü ildə Azərbaycan müstəqilliyini itirib Rusiyanın quberniyalarına çevrildi. Ancaq 90 il sonra yenidən Azərbaycan bərpa olundu. Hətta torpaqlarının bir hissəsini olmayan ermənilərə verib onlara dövlət yaratdı. İndi Gogolun Taras Bublasındakı kimi mən səni yaratdım, mən də səni məhv eləyəcəm səviyyəsinə gəlib çıxıb. Ancaq biz bunu istəmirik. Özləri özlərinə quyu qazırlar. Ordan çıxmaq mümkün olmayacaq. Ermənlər indiki siyasəti ilə heç bir erməni dövlətinin bundan sonra heç vaxt olmayacağına doğru irəliləyirlər. Gedəcəkləri yerlər də məlumdur. Əsasən Latın Amerikası, çox az bir istisnə ilə Fransa və Belçikaya qaçaqlar. Bir səsle Livan və Ameriqiyə. Elə bunun nəticəsidir ki, artıq Rusiya sülh məramlarının müvəqqəti cavabdehlik zonasına yerləşən Xankəndi şəhərində əsl mənzil satışı bum yaşanır. Bu barədə Kaliberin YouTube kanalında yayımlanan növbəti süjetdə deyilib. Gec tez bu əraziləri tərk edəcəyini anlayan ermənilər artıq mənzillərini tələsik satışa çıxarırlar. Bunu görmək üçün belə elanlarla zəngin olan erməni saytlarına nəzər salmaq kifayətdir. Bu arada Erməni Nazir Zəngəzur dəhlizinin açılacağını bəyan edib. Ermənistanın ərazi idarəçiliyi və infrastruktur naziri Qnil Sanosyan deyib ki, bölgədə kommunikasiyaların blokaddan çıxarılması prosesi inkişaf eləyərsə, Naxçıvan-Məhri dəmir yolu, Zəngəzur dəhliziyəni və icavan vasitəsilə yeni dəmir yolları çəkiləcək. Nəqliyyat əlaqələri bərpa ediləcəksə, bu Ermənistanın bütün qonşu ölkələrin xeyrin olacaq. Dəmir yolu xətləri də SSRi vaxtından mövcud olan istiqamətlər üzrə yata keçiriləcək. Kommunikasiyaların tamamilə blokaddan çıxarılmasından sonra hər iki istiqamət iqtisadi cəhtdən sərvrə olacaq, Erməni Nazir əlavə eləyib. Bu arada Xocavənddə faşist Nijdenin abidəsi yerindədir, adına dadaşıyan küçə asfaltlanır adlı xəbər paylaşıldı. Rusiyanın sülmərəmli hərbi kondingentinin nəzarətində qalan Xocavənd şəhərində separatçı terrorçu Erməni rejimi tərəfindən asfaltlanma işləri aparılır. Xatırladım ki, bu ilin fevral ayından bəri dəfələrlə Azərbaycan tərəfinin tələbi ilə Rusiya hərbi kontingentinin erməni faşist terrorçusu Qaragin Nijdənin Xocavənddəki abidəsinin sökülməsi ilə bağlı informasiyalar yayılıb, lakin sonradan məlum olub ki, abidə hələ də yerindədir və Nijdə küçəsində qalır.